Qobuz zor məkən, centra zor məkən. Balqı zor mu, qarası zor mu? Assalamu alaikum, hürmetli abunlaşlar, bizəni görüb durğalı ictimai tarmaqlarda, bizəni görüb borucu, hürmetli abunlaşlar, sizlərlə görüşüb durğalı bundan xursat mən dostlar, həmmə kütkən vaxt gəldi bizə, bürüştür oyunumuza startını bəri atımız, köpçülük aytadı, qaçan oyun başlayısılar, sizlərdən bilet alamız, bizə oyunumuz, degen bizəni abunlaşlarımız üçün, bizə oyunumuza startını bədir, hürmetli abunlaşlar, görüb durğalarınızda arkamda iki maşın döptü, yenə bula, iki maşın koyup dedim oynamalı, cəmi alt 5 ta kobuk, 1 ta centra, en fulundan dostlar, bize koysak paketinden koyamız, könesinden koyamız, dışınızı könesine utup alganından kem, usağa barıp, yine şunu bunu çıkartıp, remontta, ette bir kendinden göre, paketini utup alanlardan hız etik milinle hırmatla başlar. Dostlar, bize de oyunumuzda 5990 ta bilet koyulgan, milyarım rubuldan, ondan taşkarı WhatsApp rakamı şu ekranda yazıp kaldırıladı, WhatsApp rakamımız. WhatsApp rakamımıza salam da yazsanız da, bize sizlere kart numaralarını taşıp verəmiz asla pulu tank etdi taşla çəkdi şikayət verəsə boldu bizə sizlərə biletini aytdıqan rəqəmimizi təhlislə bizə yazıb verəniz boldu hörmətli abunlaşlar. Kim oyunumuz bolsun kitəslər oyunumuz bolğana əlbəttə mana şu sovğalarımızı ona taşqarı faqat avtomobil as ondan sonra taşqarı sovğalarınız var. Sovğalarımız isə dostlar ekranda yazıb qaldıramız dostlar. Yaxşı olub etibar etdiniz hörmətli abunlaşlar. Demək bizə başladıq. Oyunumuzda kitəslə davam etdinizlər. Bu gündən başlayıb start verdik.